Mən İsmailov Zakir Səfəroğlu, Cəbrayıl rayonundan məcburi köçkünüyüm. 1993-cü ildən 2017-ci ilə qədər Suraxarı rayonu Hövsan qəsəbəsində 281 sayılı məktəbdə ixtisasım üzrə müəllim işləmişəm. Mövcud qaydaya görə, yaş həddinə görə təqaüdə göndərmişəm. Təqaüdüm az olduğuna görə işləmək qərarına gəldim. Müraciət elədim ölkə rəhbərinə. Müraciətimi nəzər aldılar. Bakı Təhsil İdarəsində Rəşad Tağıyev mənə kömək göstərdi. Qəbul elədilər mənə. 95 sayılı məktəbdə mənə dərs verdilər. Bir il işlədim orada. 2019-20-ci dərs ilində. Ancaq mənə təhsil idarəsindən göndərilən, mənə verilən cavaba görə, mən 2017-ci ildən işləmişəm. Ancaq belə deyil. Mən 2018-19-20-ci dərs ilində yalnız bir il 95 sayılı məktəbdə işləyə bildim. Məktəbin direktoru təqdimat versə də Bakı Təhsil İdarəsi təqdimatımı qəbul eləmədi. Hörmətli Gənc Nazirimiz, mən sizə müraciət etməkdə məqsədim budur ki, mənim təqaüdüm çox azdır. Mənim göstəricilərim çox yüksəkdir. Respublikanın müxtəlif hüquq mühafizə orqanlarında, kütləvi informasiya orqanlarında, müxtəlif yerlərdə mənim məzunlar, yəni dərs verdiyim uşaqlar işləyirlər. Mən bu vəziyyətdə istəmirəm ki, mən elə məsələ var ki, onu sizə buradan ekrana deyə bilmirəm. Mənim sizə istəyim odur ki, məni qəbul edəsiniz. Çünki mən gəlirəm təhsil idarəsindən qaytarlar geri pandemiya dönədir. Gəlirəm təhsil nazirliyinə polis qapıdan qaytarır ki, heç kəs qəbul olunmur. Məni çox xahiş edirəm, məni qəbul edəsiniz. 10 dəqiqə olsa mənə qəbul edin. Mənim burada deyə bilmədiyim sözü istəyirəm şəxsən sizə deyəm. Çünki elə məsələ var ki, düşünürəm ki, siz eşitdiyimə görə Avropa təhsilli gəncsiniz. Düşünürəm ki, siz mənə başa düşəcəksiniz. Mən burada hər şeyi deyə bilmirəm. Mənə qəbul edin. İstəyim budur sizdən. Çox sağ olun.